başladı. Sosial şəbəkədən bizi izləyən hər bir tamaşaçımızın axşamı xeyir olsun. Biz hal-hazırda Heydər Əliyev adına hava limanındayıq, kargo terminalda və kadrlardan da görürsünüz ki, bu dəfə də Heydər Əliyev fondu tərəfindən Türkiyədə güclü zəlzələdən zərər çəkənlər üçün növbəti humanitar yardım göndərilir. Humanitar yardım, onu qeyd edim ki, istər vətəndaşlarımız tərəfindən, istər də başqa qurumlar tərəfindən mütəmadi olaraq davam etdirilir və bu dəfəki Heydər Əliyev fondu tərəfindən göndərilən humanitar yardım da xüsusi ayrılmış təyyarə ilə yola düşəcək bu günləri və bu günləri də zərər çəkilmiş bölgələrə çatdırılacaq. Bu dəfəki humanitar yardımda faciədən zərər çəkmiş şəxslər üçün zəruri olan əlavə avadanlıqlar, o cümlədən qızdırıcı olan çadırlar, generatorlar, istilik radiatorları, çöl üçün qızdırıcılar, dizel yanacaqları, həmçinin axtarış xilas etmə işlərində dəstək məqsədi ilə ləvazimatlar və avadanlıqlar daxildir. Onu da qeyd edim ki, fevralın 9-unda Türkiyəyə Heydər Əliyev fondunun ilk humanitar yardım təyyarəsi göndərilmişdi və fondun qardaş ölkəyə ezam olan əməkdaşları zəlzələdən zərər çəkmiş şəxslər üçün müxtəlif dərman preparatları, tibbi ləvazimatlar və avadanlıqlar, isti geyimlər çatdırmışdı. Onu da deyim ki, fevralın 6-sından İndiyənədə Heydər Əliyev fondu tərəfindən qardaş Türkiyəyə 60 ədəddən çox çadır, 47 min ədəddən çox isti geyim və digər ləvazimatlar göndərilib.
daha qeyd edim ki, bu Heydər Əliyev fondu tərəfindən zəlzələ bölgəsinə göndərilən ikinci humanitar yardımdır və bu dəfəki humanitar yardıma faciədən zərər çəkmiş şəxslər üçün zəruri olan əlavə avadanlıqlar, o cümlədən qızdırıcı olan çadırlar, generatorlar, isti geyimlər, axtarış xilas etmə işlərində dəstək məqsədi ilə ləvazimatlar və avadanlıqlar daxildir bu dəfəki humanitar yardıma. Onu da qeyd edim ki, Heydər Əliyev fondu tərəfindən zərzədən zərər çəkənlər üçün, zərər çəkmiş bölgələr üçün 400 mindən çox dərman və tibbi ləvazimatlar göndərilib. Bir daha qeyd edim ki, biz hal-hazırda Heydər Əliyev adına hava limanındayıq, kargo terminalda və bu dəfə də artıq ikinci dəfədir ki, Heydər Əliyev fondu qardaş ölkəyə humanitar yardım göndərir. Bu humanitar yardımlar təkcə qurumlar tərəfindən həyata keçirilmir, həm də vətəndaşlarımız tərəfindən də aksiyalara start verilib. Onlar da humanitar yardımları topluyurlar öz aralarında, kimin gücü nəyə çatırsa və qardaş ölkəyə tırlarla göndərirlər.
Hal-hazırda kadrlarımızda həmin humanitar yardımları görürsüz və bir daha qeyd edirəm ki, bu dəfəki humanitar yardıma faciədən zərər çəkmiş şəxslər üçün zəruri olan əlavə avadanlıqlar, o cümlədən qızdırıcısı olan çadırlar, generatorlar, istilik radiatorları, çöl üçün qızdırıcılar, dizel yanacaqları Həmçinin axtarış xilas etmə işlərinə dəstək məqsədi ləvazimatlar və avadanlıqlar daxildir. Heydər Əliyev fondu tərəfindən ilk humanitar yardım fevralın 9-unda təyyarə ilə göndərilib. Fondun qardaş ölkəyə ezam olunan əməkdaşları, zəlzələdən zərər çəkmiş şəxslər üçün müxtəlif dərman preparatları, tibbi ləvazimatlar, avadanlıqlar, isti geyimlər çatdırıblar. Həmçinin çadırlarda.